Salam aleyküm. Baxın, bax, cürbəcürdür divarçı baçoklar. Məsələn, bu Nova'nın təzə variantıdır. Yəni, bu türk malıdır. Nova'nın təzə variantıdır. Bunun yəni üstünlüyü nədədir? Görürsünüz, bu hissə vara, yəni ki, bağlanıb, nə tərsə deyində, suyun şırıltısını filanı bəs məkanı, yəni içəri demək olar ki, ötürmür də. Yəni, belə səssiz deyilir də buna. Ondan sonra qiyməti də görürsünüz. Yəni 200 manat. Ondan sonra bu Dura'dır. Yox, bu Karibadır. Bu Karibadır, İtalya. İtalya baçokudur. İtalyanındır. Təmiz İtalya baçokudur. Yəni bu da çox gözəl bir baçokdur. Təbii ki, İtalyan malına söz yoxdur. Təmiz İtalyadır. Yəni hardasa Çində filanda düzəldib gəlib İtalya adı ilə satılan filan belə bir şey deyil. Ondan sonra bax bu baçok Visam. Sən bunu yəni ən ucuz bu olacaq 179 manata verə bilərik bunu. Ondan sonra bu Dura baçoku. Bu da Almanya'nın Duravit zavodu var. Almanya'nın Duravit zavodu 1906-cı ildən işləyən zavoddur. Onun Türkiyədə zavodu var idi. O həmin Türkiyədəki zavodu Akgün Seramik alıb və həmin zavodun texnologiyası ilə, həmin zavodun elə bir ki, aparaturası ilə filanı ilə və elə həmin zavodun deməli avadanlığı ilə filanla o şimdi yəni bunlar düzəlib. Yəni bu da çox gözəl bir baçokdur. Yəni bunun da qiyməti 250'dir. Yəni onun biraz da təbii ki bu qiymətlərdən yəni ki hissə endirim eləyərik. Ondan sonra Çersanit Polşanındır. Polşanın zavodudur. Çersanit Aqua deməli bu yəni standart ölçü iləndir. Yəni ondan sonra qeyri-standart ölçü ilə də olan var, onu da göstərəcəm. Bu da yəni Polşanındır. Plus nədədir bunda? Bunun bütün bu perimetri üzrə hamısı yəni antipas rənglənib. Yəni bu da çox gözəl baçokdur. Ondan sonra bu Groxetdir. Yəni Groxetli daha məşhurdur. Bu qara düymə üstündə əlavədir. Yəni nətər əlavədir? Bu Grox verilir xrom düymə ilə. İntihası bu qara düymə yəni rənglətdirmişik. Özümüz rənglətdirmişik. Yəni zavoddan rənglənmiş gəlməyib bu. Yəni qara düymə ilə də rənglənmiş də vermək olar, xromla da vermək olar. Qara düymə ilə təbii ki biraz baha olacaq. Sən burada görürsünüz yazılıb 370 manat. Sən bunu 350 manata verəcək. Amma xrom düymə ilə. Qara düymə ilə gəlib çıxacaq 420 manata. Belə. Ondan sonra bax bu Çersanit deyirdim ki, məsələn sizə şeydir. Bircə dəqiqə. Məsələn, bax bu da Çersanitdir. Sadəcə biraz qeyri-standart razmerləndir. Yəni yuxarısı 35 santimetrdir. Yəni nisbətən kiçikdir də. Yəni az deşmək lazım olur. Az belə deyək də divarı az yarmaq lazım olur. Yəni bu da çox gözəl bir baçokdur. Yəni Çersanitdir də faktiki Polşanındır və Avropada ən məşhur firmalardan biridir. Yəni bütün danlılar zat hamısı da mesela burada var. Belə.